Daha bir şəhidim var, Azərbaycan. Başın sağ olsun. Əsgərov Aydəniz Kəlbəcərdə şəhid olub. Qeyri-döyüş şəraitində. Bu qeyri-döyüş, yəni müharibə yoxdur, bir şey yoxdur. Qeyri-döyüş necə oldu bu? Öz-özünü vurdu. Ya bunu öldürdülər. Bu nə deməkdir? Müdafiə Nazirliyi niyə görə bəyanat yaymır? Niyə görə bu məsələni təsdiqləmir ki, bəli, bu əsgər şəhid olub? Hara baxırsınız Müdafiə Naziri? Hara baxırsan pambıq yumruq İlham Əliyev? Nəyə görə bizim kasıb balalarımız səngərdə qeyri-döyüş şəraitində şəhid olmalıdırlar? Həlak olmalıdırlar. Niyə də niyə? Bəs bu əsgər valideynləri niyə ayağa qalxmırsınız? Niyə prezident aparatının qarşısına getmirsiniz? Müdafiə Nazirliyinin qarşısına gedib öz balanızın haqqını niyə tələb eləmirsiniz? Ay sizə qurban olum. Ay qazilə, bu əsgərlərin yanında niyə yoxsunuz? Ha? Niyə? Niyə yoxsunuz? Hər gün şəhid gəlməlidir. Hər gün bir ananın gözü yaşlı qalmalıdır. İlham Əliyev, səni gözü yaşlı qalasan. Mehriban Əliyeva, səni gözü yaşlı qalasan. Bəsdirin də bu kasıb xalqdan əl çəkin də. Nə qədər insan qarqışiyası olar. Ay baş uza dönüm. Ay qutarın, gedin, istefa verin, rədd olun, çıxın, gedin Azərbaycandan. İstəmirik bu xalq sizi. Siz bu xalqa qənim kəsilmisiniz. Bu kasıb ailələrə qənim kəsilmisiniz. Onların balalarını əsgərlikdə öldürtdürürsünüz. Min cür hoqqa verirsiniz bu Azərbaycan xalqına. Ay şərəfsiz yığınları. Adamda namus, qeyrət, vicdan yaxşı şeydir də. Ay Azərbaycan, qalx ayağa bu dibil hakimiyyəti at tarixin zibilliyinə də. Hamınız bir yerdə olun da. Nə qədər şəhid gələcək, nə qədər qazi gələcək. Yetmədi.